Salam əziz şahidlər, mən Malik Abbasov. Bugün sizlərə deməli Azərbaycan dili suallarını izah edəcəm. Bildiyiniz kimi 24.05.2026-cı il tarixində DİM Dövlət İmtahan Mərkəzi deməli 3-cü blok imtahanı təşkil elədi və həmin imtahanın Azərbaycan dili suallarını izah edəcəm. Kanalımıza abunə olmağı və videolarımızdan faydalanmağı unutmayın. Həmçinin videolarımızı paylaşa bilərsiniz. Başlayaq. Deməli, ilk sualımızda nə deyir? İlk sualda deyir ki, verilmiş sözlərin mənasına uyğun gələn frazeoloji birləşmələri müəyyən edin. Gəlin baxaq. Birinci sözümüz, bir dəqiqə, burada yazmağı vurmamışam. Bir dəqiqə yazmağı vurum. Üzrü sayın. Uşaqlar üzrü sayın. Qələmi işarəsini vurmamışdım yazmağı. Ona görə dayanmalı oldum. Deməli, ilk sualımızdan başlayırıq. Verilmiş sözlərin mənasına uyğun gələn frazeoloji birləşmələri müəyyən edin. İlk sözümüz deməli fərəhlənmək sözdür. Fərəhlənmək sözü uyğun gələr hansına? Ürəyi sinəsinə sığmamaq. Deməli, 1-ə C. Sonra 2-yə baxaq. Bəyənmək sözü. Bəyənmək sözünə uyğun gələr gözü tutmaq. Kimsə bəyənir, kimsə gözü tutur. A variantı. Digər variantlara baxaq. Könülə yatmaq da ola bilər. Deməli, E variantı. 1C, 2A, E ola bilər deyəndə ki, yəni elədir. 3-ə baxaq. Ruhlandırmaq sözü. Ruhlandırmaq sözünə də ilham vermək uyğundur. Deməli, B variantı. 1C, 2A, E, 3-də B variantı. Deməli, ümumi olur. Cavabımız B. Birinci sualda deməli, doğru cavabımız oldu. B variantı. İkinci suala baxaq. Hansı nümunədə müxtəlif məna növünə aid 2 ədad işlənmişdir? Baxaq variantını. Burada məgər ikisi də eynidir. Axı A getdi, B getdi. Burada getdi, burada bir dənə lap sözdür. Ancaq sözdür burada da. D, burada 2, bəs. Deməli, cavabımız E variantı olacaq. Çünki E variantında 2 sözü ədaddır və bəs sözü ədaddır və müxtəlif məna növlərinə aiddir. Deməli, ikinci sualda doğru cavabımız oldu. E variantı. Üçüncü sualımıza baxaq. Verilmiş cümlələrə bağlı cədvəldəki yanlış fikirləri müəyyən edin. Yanlışı soruşur bizdən. Sual tam aydın görünsün. O elə səhər axşam külün qırağında dayanıb nəsə pıçıldayır. Deməli, baxaq. İsmi əvəz edən əvəzliklərin məna növü fərqlidir. İsmi əvəz edən əvəzliklər. Deməli, burada yanlış fikir istəyir bizdən. İsmi əvəz edən əvəzliklər o əvəzliyidir. Deməli, fərqlidir. İşarə və şəxs əvəzliyi quruluşsa eyni növdədir. İşarə və şəxs əvəzliyi. Deməli, burada nə istəyir bizdən? Yanlış fikir istəyir, düzdürmü? İsmi əvəz edən əvəzlərin məna növü fərqlidir, deyir. İsmi əvəz edən əvəzliklər. İsmi əvəz edən əvəzlik bir dənə, bir də burada nəsə var. Nəsə. 2 dənə əvəzlik var. İsmi əvəz edən o əvəzliyi, bir də nəsə əvəzliyi. Və məna növləri də fərqlidir. O əvəzliyi şəxsdir, nəsə də qeyri-müəyyəndir. Deməli, 1 getdi. İşarə və şəxs əvəzləri quruluşsa eynidir. Baxaq görək, işarə ilə şəxs əvəzi. Burada işarə əvəzliyi yoxdur. Burada siz çaşdıra bilər elə sözü. Elə sözü burada əvəzlik deyil. Ədad funksiyasında işlənibdir. Deməli, 2 cavabını götürəcək. 2 ilə başlayan cavab olacaq. 1 ilə başlayan cavabları silək. Sonra keçək növbətiyə. Lalə bütün bunları bilsə də bunlar əvəzlik. Bizə də hey danışır, bəlkə də bizə təskinlik vermək üçün deyirdi. Deməli, burada 3 dənə əvəzlik var, altına xətt çəkmişəm. İşarə əvəzlərdən biri ismi digəri sifəti əvəz etmişdi. Bunlar ismi əvəz edir. İşarə əvəzliyi deyir, üzr istəyirəm. Burada işarə əvəzliyi hansılardır? Bir dənə bunlar sözü işarə əvəzliyidir. Bu da ismi əvəz edibdir. 3-də isə deyir ki, işarə əvəzlərdən biri ismi əvəz edibdir, digəri sifəti. Yəni, o demək ki, burada 2 əvəzlik olmalıdır. 2 dənə işarə əvəzliyi olmalıdır. Burada isə cəmi bir dənə işarə əvəzliyi var. Deməli, 3 də doğru fikirdir. 2-3 cavabı da aynən və deməli, C variantında var. D variantına atırıq ona görə. Deməli, 4 getdi. Qramat 4, baxaq bir dənə, getməyib bura. Qramat şəkilçi qəbul etmiş əvəzliklərin məna növü fərqlidir. Qramat şəkilçi qəbul etmişlərin hansılardır? Bunlarla bizə əvəzliyidir və məna növü də fərqlidir. 4 doğru fikirdir. Bunu da ataq geçsin. Sonra 5-ə baxaq. Əvəzlərin hər biri müxtəlif məna növündədir. Ad, san, ev sahibi
Bu qoca əldən düşmüş vaxtında nəyinə gərəkdir? Burada nəsə hərf səhvləri olub deyəsən burada. Burada əvəzlik bu sözüdür. Bir də nəyinə sözüdür. Gərəkdir. Əvəzlərin hər biri müxtəlif məna növündədir. Düzdür, doğru fikirdir bu. Çünki bu işarə əvəzliyidir. Nəyinə də nə? Sual əvəzliyidir. Deməli, bu oldu işarə. Nəyinə sözsə oldu nə? Sual. Deməli, 5 də doğru fikirdir. Qaldı 6. Şəkilçi ilə işlənmiş əvəzliklərin qurulucu növü fərqlidir. Şəkilçi ilə işlənmiş bir dənə əvəzlik var. O da nəyinədir? O da sual əvəzliyidir. Deməli, amma burada da şəkilçi ilə işlənmiş əvəzliklər deyir. Amma əvəzliklər yox, əvəzlik olur. Deməli, 3-cü sualda doğru cavabımız oldu C variantı. 4-cü suala keçək. Sual işarəsinin yerinə hansı söz yazılsa, hər kiçik üçbucaqdakı verilən iki fikirdən yalnız biri həmin sözə aid ola bilər. Deməli, bu hissəni deyir, mərkəzə deyir, biraz burada qarşılıqlı yaranıbdır PDF-yə çevriləndə. Ona görə üzrü sayasız. Deməli, 4-cü sualda doğru cavabımız olacaq A variantı. Niyə A variantı olacaq? Bax, bir də deyir ki, eyni iki samitdən istifadə edilibdir. Eyni iki samit, bəli, bax, R istifadə olunubdur. Yuxarıdakı birincini deyirəm, bax bu. Cingilti samitlərin sayı kar samitlərin sayından çoxdur. Cingiltlərin sayı deyir, kar samitlərin sayından çoxdur. R-lar cingiltidir, P ilə T kardır. Çox deyil. Deməli, ikisindən birinə aid oldu. Biri aid oldu, ikiyə aid ola bilmədi. Bax, indi bu qrafiyə baxaq, bu hissəyə baxaq. Deyir ki, açıq sahitlərdən biri dodaqlanandır. Açıqlardan biri operator, o aya keçir və bir dənə o dodaqlanan qalır. Burada da deməli, bu doğru fikir olacaq. Növbətiyə keçək, bu bir hissəyə. Tərkibində uzanan sahit var. Tərkibində uzanan sahit ahenk qanununa tabe deyil. Tərkibində uzanan sahit yoxdur, amma yəni bu fikir səhvdir. Ahenk qanununa tabe deyil, bu fikir isə doğrudur, çünki incə sahitdir burada. Deməli, 4-cü sualda doğru cavabımız oldu A variantı. Keçək 5-ci suala. Zaur Hafiz Xəlil yəqin ki, sifariş edilmiş əşyaları sabah ünvana çatdırıcı cümləsinə bax, yanlış fikir tapın. Burada yanlış fikri soruşur. Deməli, yanlış fikri biz tapacağıq. Gəlin baxaq. Cümlənin sintaktik təhlil sxemi iki müxtəlif formada düşünülə bilər. Bəli, iki müxtəlif formada düşünülə bilər. Birində zaur sözü xitabı olacaq, birində isə mübtəda olacaq. Aydın məsələ ki, Hafizlə Xəlildə mübtəda olacaq. Nə edəcəklər? Çatdıracaqlar. Kim? Deməli, Zaur Hafiz Xəlil. Birində bu cür olacaq, birində isə zaur xitab olacaq. Hafiz Xəlil isə mübtəda olacaq. Nəysə, digər hissəsində sintaktik təhlil eləmirəm, vaxtımız çox getməsin deyə. Deməli, iki müxtəlif formada təhlil olundu. Bu doğru fikirdir, bizə yanlış fikir lazımdır. Tərkibində xitab işləndiyini düşünmüyorlar. Bəli, zaru xitab kimi də düşündük. Deməli ki də doğru fikirdir. 1-2 olan cavabları ataq getsin. Ya D ya da E variantı olacaq cavabımız. Həm müəyyən şəxslə həm də qeyri-müəyyən şəxs kimi düşünülə bilər. Xeyr, bunu qeyri-müəyyən şəxs kimi düşünə bilməliyik. Çünki cümlədə istənilən halda mübtəda var. Bir cür təhlildə zaur xitab oldu, Hafizlə Xəlil mübtəda oldu. Deməli, onda müəyyən şəxsli olacaq. Müəyyən şəxsli. Və digərində isə zaur, Hafiz, Xəlil hər üçü deməli, mübtəda olduğuna görə də müəyyən şəxsli olacaq. Hər iki halda müəyyən şəxsli olur. Sizi burada çatdıracaqlar. Lar çaşdırmasın. Yəni, düşünməyin ki, beynimizdə onlar sözünü düşünə bilərik. Xeyr, onlar sözünü o vaxt düşünə bilərik ki, həmin cümlədə mübtəda olmaz. Amma burada hər iki halda cümləmizdə mübtədalar var. Birində 3 mübtəda var, birində isə 2 mübtəda var. Deməli, 3 səhv fikir oldu. 3 ilə başlayan cavabımızdakı D variantı olacaq. 6-ya baxaq ona görə. Təyin söz birləşməsi ilə ifadə olunubdur. Sifariş edilmiş əşyalar hansı əşyalar? Nəyi? Əşyaları, hansı əşyalar sifariş edilmiş? Deməli, təyin söz birləşməsi ilə ifadə olunub deyir. Sifariş edilmiş söz birləşməsi deyil, etmək. Yəqin ki, müəllimləriniz dərslərinizdə deyibdir. Etmək sözünün qarşısına söz tabe olur və tərkibi fe'l yaradır. Yəni, fe'l sifət olmur. Cavabımız 3, 6, 5-ci sualda doğru cavabımız oldu D variantı. 6-cı suala keçək. Hansı cümlədə məhsul növdə işlənmiş fe'l xəbər şəklində deyil? Xəbər şəklində olmasın. Məhsul növdə olsun, amma ki, xəbər şəklində olmasın. A variantında
Açılar sözü deməli burada ar zaman şəkilçisi olduğuna görə xəbər şəkli götürəcək. B variantda malı vacibdir. Vacib şəkildir. Və deməli doğru cavabımız B variantı olacaq. Niyə? Çünki deyir ki, xəbər şəklində olmasın. Məchul növdə olan söz. Burada ıl məchul növdür və vacib şəkli oldu. 6-cı sualda doğru cavabımız oldu B variantı. 7-ci suala keçək. Eylər Venn diaqramına əsasən doğru fikirləri müəyyən edin. Burada bizdən doğrunu istəyir. Qəsəbəyə yaxınlaşdıqca insanların hay-küyü eşidilir, həyətlərdə tonqallar göz çarpırdı. Nə edirdi? Göz çarpırdı. Nə? Burada sintaktik təhlili soruşmur. Sintaktik təhlil eləməyimizə ehtiyac yoxdur. Variantlara keçək. İsimlərdən biri quruluşuna görə mürəkkəbdir. Hay-küy sözü. Bəli, bu doğru fikirdir. Deməli, 1 ilə başlayan cavabımız olacaq. 2-yə bax, mənsubi şəkilçili isim adlıqda aldadır. Mənsubi şəkilçili isim. Mənsubi şəkilçili isim hansıdır? İnsanların hay-küyü. Hay-küyü, bəli. Mənsubi şəkilçisidir burada və adlıq haldadır. Deməli, 2-də doğru fikir oldu. 3-ə baxaq. Deməli, amma məsələn, burada bax, mənsubi şəkilçili var 2-cidə, amma adlıq halda deyil, təsirli haldadır. Bütün isimlər ümumidir. Bu ortaq cəhətdir, bəli, doğru fikirdir. Bütün isimlər ümumidir, xüsusi isim yoxdur burada. 1-2-3 cavab oldu. Cavabımız 1-3-də C variantındadır. Deməli, 7-ci isə doğru cavabımız oldu C variantı. 8-ci suala bax. Nümunədəki köməkçi hissələrinin işlənmə ardıcılığını müəyyən edin. Köməkçilərin işlənmə ardıcılığı. Burada kaş deməli olacaq nə? Ədad. Bu bəlalara yenildim. Doğrusu. Doğrusu da olacaq modal söz. Ədad modal söz cavabıdakı B variantındadır. 8-ci suala doğru cavabımız B variantı. 9-cu suala keçək. Güman ki, bu dağlardakı qazıntı yerlərinin çertyoji idi. Cümləsindəki sözlərlə bağlı doğru fikirləri müəyyən edin. Burada doğrunu istəyir bizdən. Güman ki, modal sözdür. 8-ci sualı biz izah elədik. İzah elədik. 8B dedik. 9-cu suala baxaq. Doğru fikir. Güman ki, modal sözdür. Bəli, bu doğru fikirdir. Bu işarə vəzi idi, nəsə ona cavab verir, adlı haldadır. Bizə ki, bu dağlardakı qazıntı yerlərinin çertyojidir. Bu nə? Burada vergül olmalıdır. Vergül sadəcə PDF çevrilərkən qeyd olunmayıbdır. Çünki şəkil versiyasında bu sözü var. İndi özünüzdə yəni test yoxlarkən baxarsınız, orada vergül olmalıdır. Bu işarə vəziyyətindən sonra cavab verir, adlı haldadır. Bəli, doğru fikirdir. Sonra dağlardakı quruluşda düzəltmə yer zərfi, bu səhv fikirdir. Yer zərfi deyil. 3-7 qazıntı feildən düzəlmiş, qazıntı sözü feildən düzəlmiş isimdir, adlı haldadır. Qazıntı yerləri, bax yerləri i mənsubiyyətdir. Deməli, qazıntı sözü qeyri-müəyyən yer halda olmalıdır. Deməli, adlı halda cavabı burada səhv olacaq. 5. Yerlərin sadə isimdir, cəm mənsubiyyət hal şəkilçisi qəbul edib. Yerlərin sözü sadə isimdir, bəli, düzdür. Cəm şəkilçilər qəbul edib, düzdür. Mənsubiyyəti, yerləri i mənsubiyyətdir, qəbul edib, düzdür. Hal şəkilçisi qəbul edibdir, burada indi hal şəkilçisidir. Deməli, 5 də doğru cavab oldu. Cavabımız 1, 2, 5. 1-2-5-dəki E variantı olacaq. 9-a cavabımız oldu E variantı. 10-cu suala baxaq. Müqayisə cədvəlinə əsasən uyğun fikirləri müəyyən edir. Uyğun fikirlər istəyir. Bu sözlər mənə bir neçə sualdan sonra açılacaq bahar səhər kimi təzə və parlaq bir həyat vəd edirdi. Söz birləşməsi mübtədən ifadə vasitəsidir. Nə edirdi? Vəd edirdi. Nə? Nə vəd edilib? Nə vəd edir? Həyat. Həyat vəd edilibdir. Həyatdakı deməli söz birləşməsi yox, söz oldu burada. Deməli bir səhv fikir oldu. Feili birləşmə xəbərin ifadə vasitəsi kimi çıxış edir. Vəd edir. Burada feili birləşmə deyil. Vəd etmək tərkibi feildir. Yəni mürəkkəb feildir. 2 də deməli səhv olacaq. 3-ə baxaq. Pəncərənin bir 2 olan cavabları ataq geçsin ümumiyyətcə. Getdi bunlar. Test işlərində bax bu cür variant çıxma üsulundan istifadə edin. Mübtədə cəm şəkilçisi qəbul etmiş isimlə ifadə olunmuşdur. Baxaq görək, nə edir? Pəncərənin pərdəsini yerlədərək içəri dolan yaz küləyi sanki özlə yeni duyğular gətirir. Nə edir? Duyğular gətirir. Burada frazemdir. Bütövlükdə xəbər götürəcək. Nə gətirir? Nə? Nə? Yaz küləyi. Yaz küləkdə mübtədadır və söz birləşməsi oldu. Amma burada nə deyir? Cəm şəkilçisi qəbul etmiş isim. İsim olmadı. Söz birləşməsində oldu. 3 də getdi.
3 cavabı atırıq. Yerdə 4, 5, 6 cavabı qalır. Baxaq. İsmi birləşmə baş sözlərdən birinin ifadə vasitəsidir. Bəli, yaz küləyi. Doğru fikir oldu. Xəbərin ifadə vasitəsi indiki zamanda işlənmiş feildir. Et, ir, ir indiki zamandadır. Gətir, ir, ir indiki zamandadır. Bu da doğru fikir oldu. Xəbər uzlaşma əlaqəsində asıl tərəfdir. Təbii ki, asıl tərəf olacaq. Bildiyimiz kimi xəbər mübtəda ilə uzlaşma əlaqəsinə girir və asıl tərəf olur. Deməli, 10 sualda doğru cavabımız oldu A variantı. 11-ci suala baxaq. Nümunələrə əsasən uyğunluğu müəyyən edin. Yalnız ismi birləşməyə aid nümunələr var. Həm ismi, həm feili birləşməyə aid nümunələr var. Söz birləşməsinə aid nümunə yoxdur. Deməli, birinci ismi birləşməyə aid nümunəni tapaq. İsmi birləşməyə aid nümunəyə rast gəlsən. Yalnız ismi birləşməyə. Deməli, E variantına baxaq. Azərbaycanın hər güşəsi, Azərbaycanın güşəsi 3-cü növ. Deməli, E variantı 1-ə aid oldu. Həm ismi, həm feili birləşməyə aid nümunə var. Görüb. Gülüşdülər, nə etdilər? Gülüşdülər. Kim? Oğuz bəyləri. Necə? Bunu görərək, görüb. Deməli, burada Oğuz bəyləri 2-ci növdür. Bunu görüb də feili birləşmə, feili bağlama tərkib olur. Deməli, Oğuz bəyləri ismi birləşmə. Bunu görüb də feili birləşmə oldu. Deməli, 2-yə də D variantı aid elədik. İsmi birləşmə aid nümunə yoxdur. Baxaq. Nə gözəl yaraşır müğanəcə ilə. Bu da A. Deməli, 1E, 2D, 3A. 1E, 2D, 3A. Doğru cavabımız olacaq B variantı. 11-ci sualda doğru cavab B variantı oldu. Keçək 12-ci suala. Hansı nümunələrdə həmciz üzvlər mübtəda ilə sintaktik əlaqədədir? Qəşəng. Deməli, burada həmciz üzvlərin mübtəda ilə sintaktik əlaqədə olması üçün biz nəyi tapmalıyıq? Həmciz təyinləri tapmalıyıq və həmciz xəbərləri tapmalıyıq. Həmciz xəbərlər, baxıram ki, 5-ə baxaq, məftun oldu, bir də baxdı, nə ay. Deməli, biri 5 olacaq cavabımız. Sonra digər variantlara baxaq. Dəqiqə. İkinci, o mərd və sözü bütöv adam idi. Kim adam idi? Dəqiqə. Neydi, xatırladırdı. Kim adam, hansı adam? Arxadan uzatmış. Seyrən. 3 olacaq biri də. Deməli, neydi, xatırladırdı. Kim adam, hansı adam? Seyrəkləməkdə olan saçlarını arxadan uzatmış. Hansı adam son dəblə geyinmiş. Deməli, 3, 5. 3 də oldu. 3. Sonra ürəyi dolu ağbəniz gözəl bir qadın gülümsəyərək mənə yaxınlaşdı. Nə etdi? Yaxınlaşdı. Kim? Qadın. Hansı qadın gözəl, hansı ürəyi dolu, hansı gözəl. Nə etdi? Yaxınlaşdı. Kim? Qadın. Hansı qadın gözəl, hansı qadın ürəyi dolu ağbəniz. Bir də 6, 3, 5, 6. Cavabımız 3, 5, 6 olacaq. Burada PDF-yə çevrilərkən çox ehtimal ki, səhv gedibdir. Bir dəqiqə qoy, kağız versiyasına baxın. Görüm kağız versiyasında nədir cavab. Kağız versiyası deyəndə ki, yəni sizin imtihanda iştirak elədiyiniz. Bir dəqiqə. Neçənci sualdır? 12-ci sual. 12-ci sual. 3, 5, 6 E variantındadır uşaqlar. Deməli, 12-ci burada 1
PDF çevriləşən 1 olubdur. Bunu 3 düşünün. 3, 5, 6 E variantı. 12-ci sualda doğru cavab E variantıdır. Bax bu B variantıdır sualda. B variantı kimlər yazıbsa 12-ci sualda deməli doğru cavabımız E variantı olacaq. Digər variant suallarda yəni eynidir, sadəcə sualların yeri fərqli ola bilər. Ondakı bax sual tapıb yoxlayın. Deməli 12-ci sualda doğru cavab E variantıdır. 13-cü suala baxaq. Cədvələ əsasən uyğun fikirləri müəyyən edin. Uyğun fikirlər. Deməli nümunə, nümunəyə aid doğru fikir, nümunəyə aid yanlış fikir. Nümunəyə aid doğru fikir. Deməli sadə cümlədir. Bu heç getdi. Qəfədən necədən mihəsiz. Şüzəndə istilaraq şirin xatirələr bir film kimi gözlərin önündə keçirdi. Hər hissəsi müəyyən şəxsin nəqli cümlədən ibarət tabi etmək üçün. Qəfildən pəncərədən meh əsir. Yağış damlaları şüşə üzərində istilaraq şirin xatirələr bir film kimi gözlərinin önündən keçirdi. Deməli, meh əsir bu bir cümləmizdir. Nə edir? Əsir, nə meh. Deməli, bu müəyyən şəxsli oldu. Bax, 2 cümlədən ibarətdir. Bax, bu hissə bir cümlədir çoxlar. Bu yerdə qalan hissə bir cümlədir. Yəni, tabi mürəkkəb cümlədir. Bax, bu yerdə qalanda. Yağışdan keçirdi sözünə qədər. Gözlərinin önündən keçirdi. Xəbər, nə? Nə yağış damlaları. Bu da müəyyən şəxsli və nəqli cümlə olacaq. Adi məsləhətsə müəyyən şəxslidir və nəqli cümlədir. Deməli, 3 cavabı doğru olacaq. Sonra nümunəyə aid yanlış fikir. Təyinlə söz birləşməsilə ifadə olunubdur. Burada nə edir? Əsr, nəmi? Burada təyin yoxdur. Xatirələr bir film kimi. Necə keçir? Bir film kimi. Nə? Yox, bizdə yağış damlaları burada mübtədə deyil. Nə gözlərin önündən keçir? Xatirələr. Hansı xatirələr şirin? Necə keçir? Yağış damlaları şüşə üzərindən istilaraq. Burada zərflik olacaq. Düzdür, bu cavabla əlaqəsi yoxdur. Şirin sözü burada təyin oldu. Və təyin də söz birləşməsində ifadə olunmuşdur. Və deyir, nümunəyə aid yanlış fikir istəyir bizdən. Deməli, burada 4 olacaq. Cavabımız 3-4. 3-4-də C variantı oldu. 13-cü suala doğru cavabımız C variantı. 14-cü suala baxaq. Cümlənin birində düz sözü zərf kimi işlənmişdi. Bu düzdür, feildir, getdi. Düz danışaq, burada zərfdir. Deməli, 14-cü suala doğru cavabımız olacaq B variantı. 15-ci suala baxaq. Zakir dostu Fərruxa dərhal telegram göndərdi ki, onun bu işə gələcəyini doğma qardaşına da söyləsin. Cümləsi haqqında deyilənlərdən biri yanlışdır. Cümlə baş cümlə kimi vasitə bağlanıbdır. Həm baş həm də bu da cümlə müəyyən şəxslidir. Düzdür. Baş cümlədə ikinci dərəcəli cümlə üzvlərinin hamısı işlənibdir. Baş cümlədə nə etdi, göndərdi. Nəyi, telegramı, necə, dərhal göndərdi, zərflik. Fərruxa kimə? Deməli, bu tamamlıq. Hansı Fərruxa? Dostu. Deməli, təyin var, ikinci dərəcəli üzvlərdən. Zərflik var, tamamlıq var. Deməli, bu da doğru fikir oldu. A, B, C getdi. Budaq cümlədə işlənən tamamlıqların hər iki söz birləşməsilə ifadə olunub. Deməli, nə etsin söyləsin? Kim o? Nəyi? Onun bu işə gələcəyini. Kimə? Qardaşına. Hansı qardaşına? Doğma. Bu da nə deyir? Budaq cümlədə işlənən tamamlıqların hər ikisi söz birləşməsi ilə ifadə olunubdur. Bax, səhv fikir budur. D variantıdır. Niyə? Çünki tamamlığın biri söz birləşməsində ifadə olunubdur. Birində isə qardaşına sözü söz birləşməsi deyil. Söz birləşməsinin əsas tərəfi də asıl tərəfi yoxdur. Və deməli biz bunu söz birləşməsi götürməyəcəyik. Söz götürəcəyik. Bunun bir tərəfi yoxdur. 15-ci sualda doğru cavabımız oldu D variantı. 16-cı suala baxaq. Verilmiş nümunədə tək sözünün hansı neçəsinə aid olduğunu göstərən düzgün ardıcılı müəyyən edin. 1-də deməli qoşmadır. 2-də təkəl sifətdir. Tək yəni burada zərfdir və burada ədatdır. Deməli, qoşma, sifət, zərf, qoşma, sifət, zərf, ədat. Qoşma, sifət, zərf, ədat.
Deməli, burada 16-cı sualda doğru cavabımız oldu E variantı. 17-ci suala keçək. Hansı cümlələrdə söz birləşməsi ilə ifadə olunmuş tamamlıq işlənib? Söz birləşməsindən ifadə olunan tamamlıq lazımdır bizə. Kimdən? Atasının dostundan. Kimdən yadigar qalmış? Nə etmişdi? Yadigar qalmışdı. Nə? Saz. Hansı saz? Balaca hansı? Onun əlindəki. Təyin kimdən? Atasının dostundan. Tamamlıq oldu. Deməli 2 ilə başlayan cavab olacaq. Babam həmişə dostunun məzəli söhbətlərindən danışardı. Nə edərdi? Danışardı. Kim? Babam. Nədən? Dostunun məzəli söhbətlərindən. Bu da tamamlıq oldu. Həmişə danışardı. Zərflik. Bizə zərflik lazımdır. Bizə tamamlıq lazımdır və deməli söz birləşməsində ifadə olunmuş tamamlıq olsun. Cavabımız 2-3. 2-3-dəki B variantı. 17-ci sualda doğru cavab B variantı oldu. 18-ci suala baxaq. Klasteri tamamlayan fikirləri müəyyən edin. Uşaqlar bu da şeydə çapda biraz uyğunsuzluq var. O da əsas odur ki, izah edəcəm. Narahat olmayın. Belə bir şey olmalıdır. Qrammatik normaya uyğundur. Qrammatik normaya deməli uyğun olan lazımdır bizə. Alqışladılar. Çapdırır atın. Burada qrammatik norma pozulubdur. Gənclər uca arzulara qovuşmaq üçün inamla irəliləyirlər ki, ümidli arzular öldü, inamlar. Deməli. Burada da norma pozulub. Bax, öldü. Deməli, 3-7. Əsər film və ssenari bir-birindən fərqlənirdi. Ayaq izlərimiz qarın üzərində çuxur yaratdı. Bu əslində deməli kitabda da belə deyildi. Fərqlənirlərdi, nəsə belə bir şey olmalıdır. Fərqlənirlərdi, nəsə belə bir şey olmalıdır. Hə, burada şeydə indi həmin suala baxdım kitabda da. Orada fərqlənirlər şəkilsi də var. Yəni orada olması səhvdir. Ona görə 4. Ayaq izlərimiz qarın üzərində çuxur yaratdı. Deməli bir də olacaq 5. Nə oldu cavabımız? 2, 5. 2, 5-də D variantı. Deməli 18-ci suala doğru cavabımız olacaq D variantı. 19-cu suala bax. Nümunədə buraxılmış durğu şərələrini müəyyən edin. Ev sahibi qonağın əlini sıxa-sıxa. Deməli, qoşa nöqtə, dırnaq, oturun, vergül, tiri. Deməli belə bir şey olacaq. Və burada dırnaq bağlanacaq. Qoşa nöqtə 2,2 tiri harda var? Qoşa nöqtə dırnaqlar 2,2 tiri. 19-a deməli doğru cavabımız olacaq A variantı. 20-ci suala baxaq. Hansı cümlədə mübtədənin ələvəsi işlənmişdi? Mübtədənin ələvəsi işlənən. Deməli, qadındır. Kim? Rəfiqə. Kim? Vətəndaş İbrahim anası. Deməli, burada rəfiqə sözü mübtədə oldu. Vətəndaş İbrahim xanın anası isə deməli olacaq nə? Onun ələvəsi. Biraz xətt uzun oldu, üzr lütfən. 20 sualda doğru cavabımız olacaq D variantı. 21-ci suala baxaq. Hansı iki sözdən biri bütün tələbləri ödəsə də digəri heç bir tələbə müvafiq deyil? Uyğun olmayan lazımdır. Deməli, iki sözdən biri bütün tələbləri ödəyir, amma digəri ödəmir. Burada da PDF-də bir dəqiqə videonu dayandırım. Testə bir dənə baxım. Görüm orada hansı formada verir. Məncə burada səhv verilibdir. Bir dəqiqə. Hər şey var. Baxdım. Burada daşladaq sözdür D variantında. Dağıntı burada bax, hərf səhv gedib. Deməli daşladaq. Bu sözdür. Deməli köklü feillə amonimdir. Daş sözü bəli köklü feillə amonimdir. Başqa sözdə eyni köklü ola bilər, bəli. Daşlaşmaq sözündən ola bilər, daşladaq sözü. Deməli bu da doğrudur. Leksik şəkilçilərlə işlənib, bəli. Daşlat. Daşladaq, belə bir söz idi. Və sonuncu da tərcümə görə təhlillə iki cür düşünə bilər. Bəli, iki cür düşünə bilər. Birində ayrı, birində də aq bütövlükdə. İki formada düşünə bilir.
Dağıntı sözünə gələndə isə dağıntı sözü bax deyir, kök feilli amonimdir. Getdi, deməli. Çünki dağıntı sözü ilə bir dənə kökdən ibarətdir və dağıntı sözü heç bir sözündən yəni amonim ola bilmir. Başqa sözdə eyni kök ola bilər. Xeyr, səhvdir. Dağıntı heç bir sözdən eyni kök ola bilmir. Lex şəkildə işlənir. Lex şəkildə yoxdur. Tərkibinə görə təhlil iki cür düşünülür. Xeyr, bircə formada düşünülür. 21-ci sualda deməli doğru cavabımız oldu D variantı. 22-ci suala baxaq. Orfoqrafik normal pozulu cümlələri müəyyən edin. Bir çox insanlar problemlər qarşısında aciz qalır. Burada seçməliyik. Anlaqdan asta-asta danış. Bir dəqiqə bu suala da baxım. Görüm. Elə bir sanki burada da nəsə uyğunsuzluq var. Deməli ikincidə uşaqlar arıq oğlan belədir. Arıq oğlan belə bir şeydir. Burada aydın məsələdə x yox, ğ yazılmalıdır tələffüzdə. Deməli, burada orfoqrafik norma pozulubdur. Sonra cavanlar bulaqdan, qayıqdan, bulaqdan biz deyək. Burada var əslində 3-də. Bir dənə görüm burada nə yazılıbdır. Deməli, sualın özünə baxın. Deyirəm axı. Burada bulaqdan x kimi verilməlidir. Deməli, nəysə 3 olmayacaq cavab. İndi burada PDF-də səhv gedibdir, amma testin özündə elə deyil. Testin özündə x-dır. Deməli 3-də norma pozulmuyubdur. Burada indi bizim PDF-də pozulubdur, amma əslində olan demin imtahan suallarında yəni orada pozulmuyubdur. Ona görə 3-ü götürmürük. 4-ə baxaq. Öz ixtisasını burada t-dır kim olmalı idi? 4. Cavabımız 2-4 olacaq. 22-ci sualda doğru cavabımız olacaq A variantı. 23-cü suala baxaq. Verilmiş cümlələr ilə bağlı yanlış fikirləri müəyyən edin. Yeni gələn adam həyətə daxil olub darvazaların böyük qapılarını təəccüblə açdı. Darvazanın böyük qapılarını təəccüblə açdı. Bütün ikinci cümlə özləri iştirak etmişdi. Nə etdi? Açdı. Kim? Adam. Hansı adam? Yeni gələn. Sonra necə açdı? Təəccüblə, zərflik, hamısı müddənsizdir. Nəyi? Darvazanın qapılarını necə açdı? Həyətə daxil olub da zərflik. Deyir, bütün ikinci dərəcəli cümlə özləri iştirak etmişdi. Baxaq görək. Yanlış fikir tapın deyir burada. Tamamlıq var, zərflik var, təyin var. Bəli, bu doğru fikirdir. Amma bizə yanlış lazım. Bir getdi. Zərfliyin ifadə vasitəsi eynidir. Zərfliyin ifadə vasitəsi eyni deyil. Birində həyətə daxil olubdur. Söz birləşməsi olur. Birində isə söz, təəccüblə söz olur. Deməli 2 olacaq cavabımız. Fe'li birləşmənin hər biri müxtəlif cümlələ ifadə vasitəsidir. Birində fe'li birləşmə yeni gələn təyin oldu. Birində isə zərfli oldu. Bu da doğru fikirdir. Bizə səhv lazımdır. Qrammatik əsası təşkil edən cümlə özlərinin diksiyasları. Qrammatik əsası təşkil edən cümlə özləri hansılardır? Mübtəda və xəbər. Mübtəda, bir də xəbər. Burada nə deyir? Qrammatik əsası təşkil edən cümlə özlərinin diksiyası ilə ifadə olunubdur. Nə etdi? Nitq hissəsilə ifadə olunub. Düz deyir də. Məsələn, burada açdı feillidir, nitq hissəsidir. Burada adam da isimdir, nitq hissəsilə ifadə olunub. 4 də doğru fikirdir. Nitq hissəsilə ifadə olunmuş ikinci dərəcəli cümlə özü yoxdur. Yoxdurmu? Baxaq görək. Təəccüb var. Təəccüblə. Deməli 5. Bu səhv fikirdir. Həm söz birləşməsi, həm də nitq hissəsilə ifadə olunmuş təyin işlənmişdir. Xeyr, bu da səhv fikirdir. Deməli, burada doğru cavabımız olacaq 2, 5, 6. 23-cü sualda doğru cavabımız oldu 2, 5, 6. 23-cü sualda. 23-də cavabımız 2, 5, 6. 24-cü suala baxaq. Deməli, doğru fikirləri tapın deyir. Mahnı oxuyanlara həmişəlik vədə edib kiçik bir kənd həyatında yaşamağa getdilər. Nə etdilər? Getdilər. Bir dəqiqə bu suala da baxın. Bu uzunluq cəmlənin aslında adı nədir? Birinci şərtdə. 20 neçənci sualdır bu? 24-cü sual. Bir dəqiqə. Görək nə deyir bir də.
Bu da qarışıqlıq düşürür uşaqlar. 24-də burada deyir ki, verilmiş məlumatda doğru fikirləri müəyyən edin. Mən öz arzularıma həmişəlik və vida edib kiçik bir kənd klubunda işləməyə gedirdim. Burada səhvə yol verilib. Bir dəqiqə bunu kitabçanın özündən izah edeyim. Deməli, müxtəlif mənim növündədir. Mən öz doğru fikirləri, mən deməli şəxs əvəzliyi özdə təyin əvəzlikdir. Bir doğru fikir olacaq. Nəysə, bu 24-ü bu testin üzərində izah edə bilməyəcəm. Sadəcə burada cavabları sizə deyəcəm. Deməli, 1 tapdıq. Sonra qəbul etmiş bütün sözlər isimdir. Arzularım isimdir. Həmişəlik əldə edim. Kənd klubu isimdir. Deməli, bir dəqiqə. Vədə edib kiçik bir kənd. Harcaq qəbul etmiş bütün sözlər isim. Harcaq qəbul etmiş. Elə biləm şeydir. Arzularıma vədə edib kiçik bir kənd. İşləməyə. 2 səhv fikir olacaq. İşləməyə sözündə yönlü kaldı. Və o deməli feildir, məstərdir. Deməli 2 səhv olacaq. 3-ə bax. Sifət adi dərəcədədir. Burada sifət sözü kiçik sözdür və adi dərəcədədir. Doğru fikir olacaq. 3. Sonra 4-ə bax. Feillərin hər birinin quruluşu növ fərqlidir. Birində vida edib, birində də gedirdim. Vida etmək mürəkkəbdir, gedirdim də sadədir. 1, 3, 4, 5, 6-ya da baxaq. Zərfin müxtəlif mənələrində istifadə edilir. Zərfin həmişəlik. Bu da bir dənə həmişəlik söz zərfdir. Müxtəlif mənələri səhv fikirdir. Deməli, 5 leksik mənası olmayan söz var. 1, 3, 4 cavab olacaq uşaqlar cavab. 24-cü sualda doğru cavabınız 1, 3, 4 götürün. 25-ci suala baxaq görək. Burada yenə kitabçanın özünə baxım görüm səhvlik yoxdur. Uzunluq ölçəndir. Bax, burada səhv gedim. Uzunluq, görün necə yazılıbdır. Uzunluq ölçən. Uzunluq ölçən, o birisi isə yağışlı çiskinli. Bu birisi düz verilir. Yalnız birinci sözə aiddir. Deməli, neçənci sualda? 25-ci sualda. Çay qarşılıq olan 2 cingiltili samit. Çay qarşılıq olan 2 cingiltili samit. Burada qığı kim tələffüz olunacaq? Tələffüzdə. Çay qarşılıq olan z ilə ğının qarşılığı var, düzdürmü? Deməli, bir doğru fikir olacaq. Kar və cingiltili samitlər yanaşı işlənmişdir. Karla cingiltili yanaşı işlənibmi? Burada işlənibdir, işlənməyinə. Digərində, amma baxaq, yağışlı çiskinli. Burada da çiskinli sözünə burada da gedibdir. S-dır bu. S ilə k-giyə keçir. G, deməli, s, g, hər ikisinə aid olur. Amma burada deyir, yalnız bir söz aid olur. Deməli, 2-ni atacaq. Sözdə x samitinin cingiltili qarşılığı işlənibdir. Hər iki söz aid olsun. X-nın cingiltili qarşılığı ğı var və burada da ğı var. Deməli, 3 də doğru fikir olacaq. 2, 3. Sözün deyişlə yazışı arasında 2 fərqli məqam var. Uzunluq və ğı. Burada 2 fərqli məqam var. Yağışlı, çiskinli. L-dıya keçir və k-da girişim tələffüz olunur. 4 də doğru fikir oldu. 1, 3, 4. Sizə bunun orijinalına da bir baxım görüm. Bir fərqli var. PDF-yə çevirəndə bu niyə belə olub? Sözün deyişli yazışı arasında 2 fərqli məqam var. 4-də burada da verilib. Deyişli yazıcının 2 fərqli məqam var. Uzunluq, ölçən. Qığı kim olur? Yağışlı, yox, bizə 4 olmayacaq, üzrü say. Bax, burada ikincidə 3 fərqli məqam olacaq. Deməli, l-dıya keçir 1, 2-giyə keçir 2, l-da niyə keçir 3. Deməli, 4 olmayacaq, 4 çıxırıq.
Hərflərlə səslərin sayı bərabərdir. Hərflərlə səslərin sayı, bəli, hər ikisinə aiddir bu. Deməli, doğru cavabımız oldu nə? 1, 3, 5. 6-cıya bax, kərə qarşılığı olmayan 2 samit işlənib. Kərə qarşılığı olmayan 2 samit. Kərə qarşılığı olmayan 2 samit. Görün, burada elə yazıbdır 3 dəqiqə. Kərə qarşılığı olmayan 2 samit. Bir dəqiqə, burada ikinci sözə aid olan lazımdır. Hərflərlə səslərin sayı bərabərdir. 5 olmamalıdır burada. Burada 5 olmamalıdır. Hərflərlə səslərin sayı eynidir. Hər ikisində eynidir, dansöz. Kərə qarşılığı olmayan 2 samit. Kərə qarşılığı olmayan 2 samit. 1, 2, 3. Burada 3 dənə nə var? Deməli, birinci aid olmayacaq. Yağışlı, tiskinli. Burada isə 2 dənə nə var? Deməli, 6. Burada isə cavabımız 1, 3, 6 olacaq. Sona yaxın məni yordu bu. Cümlədə işlənmiş, təsvirlənməyən 26-27 sual variantlara tez-tez baxıb da elə deyim cavabı. Burada çünki variantlarda qoyulubdur, mənim çaşdırır. Bu variantları boş verin. Bir dənə oxuyum. Şeyə baxın. Vərəqə. – 26'da 1-4 götürün. 1-4 cavab yazanlar doğru götürsün. 27'də. Bunu da boş verin geçsin. 27'də 1A. 2 şeydən baxıram. Orijinalın özündən baxıram. 2, 2. 2'yə C götürək. 3'ə də D variantı. Deməli, 1A, 2C, 3'də D. 27-ci sualda kim o cavab yazıbsa, doğru cavab kim görsün. Oldu uşaqlar. Kanala abunə olmağı və paylaşmağı unutmayın. Üzrlü sayın, biraz texniki səhvləri olmuşdu. PDF çevrilən səhvlər olmuşdu. Çünki kitabların özündən çəkilişdən yaxşı düşməmiş deyə. Ona görə PDF üzərinə izah eləməyi planlaşdırdıq. O da PDF çevrilmədə biraz səhvlər oldu. Amma bu səhvlər cavaba aidiyyəti yoxdur. Cavablar, yəni doğru cavablar nədirsə hamısını dedik və izahını verdik. Yəni qətiyyən narahat olmayın, bu cavablarını yoxlayın və inşallah ki, hər biriniz yüksək balla sevinərsiniz, həm özünüz sevinərsiniz, həm valideynlərinizi sevindirərsiniz. Oldu, sağ olun. İnşallah növbəti video izahlarda görüşərik.